Aqrar sektorda daha bir yenilik. Gələn ildən aqrar sığorta sistemi tətbiq olunacaq. Nazirlər Kabineti aqrar sığortanın əhatə edəcəyi məhsulların siyasını da müəyyənləşdirib. 50%-ni dövlətin ödəyəcəyi aqrar sığorta hansı kənd təsərrüfatı məhsullarına şamil olunacaq? Əməkdaşımız Əli Rzayev bu və digər suallara cavab tapmağa çalışıb. Nazirlər Kabineti aqrar sığorta predmetinin tərkibini təsdiq edib. Qərara əsasən 14 bitkiçilik məhsulu, buğda, arpa, qarğıdalı, kartof, şəkərçoğunduru, portağal, limon, naringi, çay, tütün, çəltik, üzüm, fındıq və pambıq sığortalanacaq məhsullar sırasına salınıb. Eləcə də heyvandarlıq sahəsində məhsuldarlıq və istehsal göstəricilərinin yüksəldilməsi məqsədilə 1 yaşdan 7 yaşa dək südlük, inək və camışlar, həmçinin suda yetişdirilən məhsullar üzrə balıqların sığortası təmin ediləcək. Amma bu ilkin siyahıdır. Gələcəkdə digər növ məhsullar da sığortalanması nəzərdə tutulur. Sığorta müqavilələrinin bağlanması tarixinə gəlincə 2020-ci ilin ortalarında fermerlərlə sığorta şirkətləri arasında əməkdaşlığa başlanılacaq. Bunun üçün hazırda elektron platforma hazırlanır və fermerin harasa getməsinə ehtiyac qalmayacaq. Əksinə, sığorta şirkətləri özləri onların yanında olacaq. Sığorta tariflərinə gəlincə qiymətlər məhsuldan və coğrafi şəraitdən asılı olaraq dəyişəcək. Qiymətlər hər predmet üzrə, hər məhsul üzrə fərqlənəcək. Yəni coğrafi ərazidən, iqlim şəraitindən asılı olaraq tariflər dəyişəcək. Misal üçün, dolu riski aran zonasında daha aşağı qiymətlənən təqdim olunacaq istehlakçılara, dağətəyi rayonlara daha bağlı olacaq. Bu barədə məhsulun şərtlərində geniş məlumat veriləcəkdir. Məhsulların sığortasında aqrar sığorta fondu da iştirak edəcək və riskin 50%-ni dövlət üzərinə götürəcək. Məhsulların fondla özəl sığorta şirkətləri tərəfindən birgə sığortalanması investisiya risklərini azaldacaq, fermerlərin himayəsini gücləndirəcək, istehsalı genişləndirmək üçün şəraiti təmin edəcək. Mütəxəssislər bildirirlər ki, məşğulluğa müsbət təsir göstərəcək bu addım sadalanan məhsulların istehsalında artıma səbəb olacaq. Bazarda qiymətlərin sabitləşməsinə təsir edəcək, ərzaq təhlükəsizliyinə töhfə verəcək və sığorta bazarını gücləndirəcək. Tutaq ki, fermerin hər hansı bir bağçılıq sahəsi üzrə müəyyən torpaq sahəsi var və orada fermer tərəfindən hesablanan sığorta, yəni fermer üçün şirkət tərəfindən hesablanan sığorta haqqı tutaq ki, 100 manat təşkil edir. Və bu zaman fermerlərimiz həmən sığorta məhsulunu əldə etmək üçün 50 manat ödəniş edirlər. Xatırladaq ki, hələ iyun ayında aqrar sığorta ilə bağlı qanun qəbul edilib. Avqust ayında isə Prezident İlham Əliyevin fərmanı ilə aqrar sığorta fondu yaradılıb və 2020-ci il üçün fonda dövlət büdcəsindən 5 milyon manat ayrılıb. Aqrar sığorta modelinin hazırlanması zamanı mütərəqqi kənd təsərrüfatı sığortası sistemi olan Amerika Birləşmiş Ştatları, Kanada, İspaniya, Türkiyə, İsrailin bu sahədə təcrübəsi öyrənilib. Lakin həmin ölkələrin heç də hamısında sığorta haqqının 50%-ni dövlət öz üzərinə götürmür. Ən yaxşı halda 10-20%-lik hissə maliyyələşdirilir. Azərbaycanda isə bu modellərin üstün və zəif cəhətləri araşdırılaraq dövlət özəl tərəfdaşlığına əsas tutan model hazırlanıb və bu zaman Türkiyə və İspaniya modellərindən istifadə edilib. Əli Rzayev, Fərəc Babayı, Lalə Məmmədova, xəbərlər.